Bismillahirrahmanirrahim. Ve salatu ve selamu ala nebiyyina Muhammedin ve ala alihi ve sahbihi ve sellem teslimen kefiren ile yevmiddin emma ba'd. İnşallah kardeşler günkü mevzumuz təqvanın səmərəsi haqqında olacaq. Hər biriniz bilirsiniz ki Allah Azza ve Celle öz kitabında neçə ayələrdə buyurur ki təqvalı olun. Ya yuhallezine menuttaqullah. Ey iman gətirənlər Allah'tan qorxun. Həmçinin Peyğəmbərimiz Muhammed sallallahu aleyhi ve sellem neçə hədislərdə bizə əmr edib ki, təqvalı olaq. Və buyurub ki, harda olursunuzsa olun, Allahdan qorxun. Ona görə qardaşlar, təqva bütün əməllərin başında gəlir. Yəni, bütün əməllərin əvvəlində təqva gəlir. Əgər istəyirsənsə, Allah Azza və Cəllə səni sevsin, təqvalı ol. Allah Azza və Cəllə təqvalıları sevir. Necə ki, ayədə Allah Azza və Cəllə buyurur, İnnallaha yuhibbul muttaqin. Allah müttəqiləri sevir. Yəni, təqva əhlini sevir. Təqva nədir, qardaşlar? Təqva Allah Azza və Cəllənin əzabından qorunmaq üçün maniyə götürməkdir. O maniyə də nədir? Salih əməllər yerinə yetirib, yəni Allah Azza və Cəllənin əmrlərini yerinə yetirib, qadağalarından çəkinməklə insan təqvalı olur. Və təqvalı olmaq böyük bir səmərə verir sənə. Allah Azza və Cəllənin sevgisin, Allah Azza və Cəllənin məhəbbətin. Neçə insanlar vardır ki, canın Allah yolunda fəda edir ki, Allahın sevgisini qazansın. Gecə namazlarına qalxır, Allahın sevgisini qazansın. Namazların vaxtı-vaxtında qılır ki, Allahın sevgisini qazansın. Oruç tutur, Allahın sevgisini qazansın. Malın, mülkün əziyyətlə çəkdiyi malı, mülkü xərcləyir ki, Allah Azza və Cəllənin sevgisini qazansın. Və təqvalı olmaq da, qardaşlar, yəni asan bir əməl deyil. Təqvalı olmaq cuhd tələb edir, yəni əziyyət tələb edir. Yəni çalışmalısan ki, təqvalı ola biləsən. Təqva sifəti səndə olsun. Yəni, baxırsan ki, sən insan özün yaxşı tanıyır. Görürsən ki, sən Allah Azza və Cəllənin əmrlərini yerinə yetirib, qadağalarından layiqincə çəkilə bilmirsən. Deməli, səndə təqva tam deyil. Ona görə qardaşlar, təqva üzərində çalışmaq lazımdır. Hətta Allah Azza və Cəllə bizi sevsin. Yəni, birinci qardaşlar, təqvanın səmərəsi. Əgər istəyirsənsə, Allah Azza və Cəllə səni sevsin, sən təqvalı ol. Allah Azza və Cəllə səni sevsə, səndən razı qalacaq, səni hifz eləyəcək və səni qoruyacaq. Və səni sevəcəkdir və bütün göy əhli, yəni mələklər hamısı səni sevəcəkdir və yer əhli də səni sevəcəkdir. Ona görə çalışağın, təqvalı olağın ki, Allah Azza və Cəllə bizi sevsin. İkinci isə qardaşlar, əgər hörmətli olmaq istəyirsən, izzətli olmaq istəyirsən, şərəfli olmaq istəyirsən, yenə təqvalı ol. Allah Azza və Cəllə buyurur ki, Quran-ı Kərimdə, İnnə əkrəməkum indallahi ətqakum. Allah yanında sizin ən hörmətliniz, ən çox təqvalı olanınızdır. Yəni, hörmət istəyirsən, şərəf istəyirsən, izzət istəyirsən, təqvalı ol ki, Allah yanında hörmətli olasan. Allah yanında şərəfli olasan. Yəni, hər birimiz istəyirik ki, Allah yanında dəyərimiz olsun bizim, Allah yanında qiymətimiz olsun bizim. Bunu kim istəmir? Hər birimiz istəyirik. Ona görə təqvalı ol ki, Allah yanında hörmətli olasan. Üçüncü qardaşlar, təqvanın səmərəsi, əgər istəyirsən ki, Allah Azza və Cəllə səninlə bərabər olsun. Səninlə bərabər olsun. Yardımı ilə, köməyi ilə səninlə bərabər olsun. Yenə təqvalı olmalısın. Allah Azza və Cəllə buyurur ki, İnnallaha ma'al-ləzinəttəqav. Allah təqvalı olanlarladır. Yəni, Allah təqvalı olanlarla bərabərdir, onlarla birlikdədir. Yəni, yardımı ilə, köməyi ilə, hifsi ilə. Təqvanın səmərəsi budur. Sən təqvalı olursan, Allah aləmlərin Rəbb olan Allah Azza və Cəllə səninlə birlikdə olur. Həmçinin Allah Azza və Cəllə başqa ayda buyurur ki, وَاَلَمُوا أَنَّ اللّٰهَ مَعَ الْمُتَّقِينَ Bilin ki, Allah müttəqilərlədir. Allah müttəqilərlə bərabərdir. Həmçinin qardaşlar, əgər dördüncü səmərəsi, Allahın dostu olmaq istəyirsən, yenə təqvalı olmalısın. İstəyirsən ki, Allah səninlə dost olsun, necə ki, İbrahimlə dost olub, Muhammed sallallahu aleyhi və səlləmlə dost olub və digər peyğəmbərlərlə dost olub və istəyirsən ki, Allah səndən razı qalsın, necə ki, sahabələrdən razıdır.
Yenə də qardaşlar, təqvalı olmaq lazımdır. Çünki Allah Azza ve Celle buyurur ki, Ələ innə əvliyə Allah lə xofun aleyhim və lə hum yəhzənun əlləzinə əmənu və kənu yəttəqun. Allah buyurur ki, Allahın dostlarına heç bir qorxu və kədər yoxdur. Allahın dostlarına heç bir qorxu və kədər yoxdur. Onlar iman gətirib təqvalı olanlar idi. İman gətirib təqvalı olanlar idi. Yəni, istəyirsənsə Allah Azza və Cəllə səni özünə dost seçsin, təqvalı ol. İstəyirsən ki, Allah Azza və Cəllə sənin hüznünü aparsın, qəmini aparsın, qorxunu aparsın, kədərini aparsın, yenə təqvalı olmalısın. Təqva bu qədər İslamda əhəmiyyətli bir əməldir, əzəmətli bir əməldir. Peyğəmbər sallallahu aleyhi və səlləm daim bizlərə hər cümə günü təqvalı olmağı xatırladardı. Hər cümədə Peyğəmbər sallallahu aleyhi və səlləm öz ümmətinə, öz sahabələrinə təqvalı olmağı xatırladardı. Təqva asan bir əməl deyildir. Həmçində, qardaşlar, istəyirsən ki, Allah Azza və Cəllə sənə hikmət nəsib eləsin, elm nəsib eləsin, yenə təqvalı olmalısın. Allah Azza və Cəllə öz kitabında buyurur ki, Vattaqullah yuallimukumullah. Allahdan qorxun, yəni təqvalı olun ki, Allah da sizi öyrətsin. Yəni, Allah sizə elm versin. Allah Azza və Cəllə sizə bəsirətinizi açsın. Allah Azza və Cəllə sizə furqan versin. Haqqı batildən ayırmağı müvəffəq eləsin. Nə qədər insanlar var, haqqı batildən ayıra bilmirlər. Allah Quran-ı Kerimdə buyurur ki, Ya yuhəlləzinə əmənu, in təttəqullah, yəcəl ləkun furqanı. Ey iman gətirənlər, əgər Allahdan qorxarsınızsa, Allah Azza və Cəllə sizə furqan verər. Furqan nə? Yəni, haqqı batildən ayırmaq fərasəti verər. Haqqı batildən ayıra bilərsən yəni, furqanlı. Baxın, neçə insanlar haqqı batildən ayıra bilmirlər. Batili haqqdan ayıra bilmirlər. Təqvalı ol ki, Allah Azza və Cəllə sənə furqan nəsib eləsin. Həmçində, əziz qardaşlar, 6-cı səmərəsi, təqvanın 6-cı səmərəsi, Allah Azza və Cəllənin kitabını anlaya bilirsən. O kitabın hidayəti ilə hidayətlənə bilirsən. O kitabın mövizələrindən ibrət ala bilirsən. Əgər təqvalı olmasan, Allah Azza və Cəllənin kitabından ibrət ala bilməyəcəksən. Allah Azza və Cəllənin kitabını oxuyub onu başa düşə bilməyəcəksən. Bəzi insanlar kimi baxın, gedib kitabı, Quranı qəbirlər oxuyurlar. Başa düşə bilmirlər ki, bu Quran ağıl sahibləri üçün göndərilib, dirilər üçün göndərilib. Bunlar gedirlər Quranı ölülər oxuyurlar. Qəbrəstanlıqda olan insanlara oxuyurlar. Yəni, dünyasını dəyişmiş insanlara nə edirlər? Quran-ı kərimi oxuyurlar. Həqiqətən də bu gülməli bir əməldir. Yəni, zahirən gülməli bir əməldir. Bu Quran dirilər üçün göndərir. Burada Allah Azza və Cəllənin hökmləri var. Allah Azza və Cəllənin əmrləri var, qadağaları var. Bu dirilər üçün göndərilib, ağıl sahibləri üçün göndərilib. Yəni, sən Quranı fəhim eləyə bilməsən, anlaya bilməsən, sən Allah Azza və Cəllənin muradını düzgün başa düşməyəcəksən. Ona görə qardaşlar, təqvalı olmalısan ki, Allah Azza və Cəllə öz kitabını sənə nəsin, öyrətsin. Allah Quran-ı Kerimdə buyurur ki, Zəlikəl kitabu lə rayba fi, hudən lil muttaqin. Allah buyurur ki, bu kitabda heç bir şək şübhə yoxdur. Yəni, Quranda heç bir şək şübhə yoxdur və bu, hudən lil muttaqin, muttaqilərə doğru yol göstərir. Muttaqilərə, muttaqi sənsə sənə doğru yol göstərəcəkdir. Muzabzibin sənsə, muzabzibin, yəni iki yol ayrıcında bilmirsən, hər tərəfə gedəsən, şəkk əhlisənsə, zalimsənsə, fasiqsənsə, asisənsə, bu kitab sənə doğru yol göstərməyəcəkdir. Şəkk əhlisənsə, şübhə əhlisənsə, bu kitabı oxuyub anlaya bilməyəcəksən. Ona görə qardaşlar, Allah Azza və Cəllə buyurur ki, bu kitab hudən lil muttaqindir. Heç bir şəkki, şübhəsi olmayan bu kitab muttaqilər üçün doğru yol göstəricisidir. Ona görə qardaşlar, təqvalı olmalıyıq ki, hətta Allah Azza və Cəllənin kitabını anlaya bilək, onu başa düşə bilək. Həmçinin, əziz qardaşlar, Allah Azza və Cəllə yalnız təqva əhlindən qəbul edir salih əməlləri. Bilək qeyd etdiyimiz kimi, təqva bütün əməllərin başındadır. Allah Azza və Cəllə də yalnız müttəqilərdən qəbul edir salih əməlləri. Çünki Allah Azza və Cəllə buyurur ki, İnnəmə yətəqabbalullah minəl muttaqin. Allah yalnız və yalnız müttəqilərdən qəbul edir. Müttəqilərdən salih əməlləri qəbul edir. Müttəqi olmasan, Allah Azza və Cəllənin əmrlərini yerinə yetirməsən, qadağalarından çəkinməsən,
Gecə gündüz salih əməllər et. Allah Azza ve Celle onu səndən qəbul etməyəcək. Ona görə qardaşlar, hər dəfə təqvalı ol deyəndə o təqvalı olmaq belədir qardaş. Allah Azza ve Celle'nin sevgisini qazanmaq, Allah Azza ve Celle'nin elm nəsib eləyir. Allah Azza ve Celle'nin kitabını oxuyub düzgün anlayırsan, düzgün başa düşürsən, elə bilirsən təqvalı ol deməklə mücərrəd bu sözdür. Təqvalı ol. Vəssalam. Bu sözdür yani. Yox, görün təqvanın nə qədər səmərəsi var, nə qədər əhəmiyyətli bir əməldir təqva. Nə qədər önəmlidir İslamda təqva məsələsi. Önəmli olmasaydı Allah Azza ve Celle bizə Quran-ı Kerimdə təqvalı olmağı əmr edərdi. Peyğəmbər sallallahu aleyhi ve sellem daim bizə təqvalı olmağı xatırladardı. Əlbəttə ki, önəmli əməl olduğu üçün, yəni təqviyyə diqqət yetirib həm Allah Azza ve Celle həm də Peyğəmbər sallallahu aleyhi ve sellem. Həmsinin qardaşlar, təqvanın 8-ci səmərəsi, əgər təqvalı olarsansa, Allah Azza ve Celle işlərini asanlaşdırar. Yəni çətin işlərini asanlaşdırar. Çünki Allah Azza ve Celle Quran-ı Kerimdə buyurur ki, və mən yəttəqilləhə yəcəl ləhu min əmrih yusrə. Kim Allahdan qorxarsa, yəni təqvalı olarsa, Allah onun işlərini yusra edər. Yüngülləşdirər, asanlaşdırar. Yəni işlərin çətindirsə, alınmırsa, deməli sənin təqvanda problemin var. Təqvalı olsan, Allah Azza ve Celle sənin işlərini asanlaşdırar. Həmçində qardaşlar, təqvalı olmaqla Allah Azza ve Celle səni bütün bəlalardan, bütün çətinliklərdən çıxış yolu göstərir. Və ağlına gəlməyən yerdən sənə ruzu nəsib eləyir. Allah Azza ve Celle Quran-ı Kerimdə buyurur ki, وَمَنْ يَتَّقِ اللَّهِ يَجْعَلْ لَهُ مَخْرَجًا. Kim Allahdan qorxarsa, Allah ona bütün çətinliklərdən çıxış yolu göstərir. Bir məxrəc göstərir. Hər çətinliyində qardaş, hər çətinliyində sənə bir məxrəc göstərir. Və ayən arzıda buyurur ki, وَيَرْزُقُهُ مِنْ حَيْثُ لَا يَحْتَسِبُ. Və onun ağlı ağlına gəlməyən yerdən ona ruzu nəsib eləyər. Yəni ağlına gəlməyən yerdən sənə ruzu nəsib eləyər. Sən təqvalı olsan, Allahın təqvalı qulu, fasıq olma, asi olma, nankor olma, təqvalı ol. Təqvalı ol, qardaş, ruzun gələcək. Təqvalı ol, bütün çətinliklərdən Allah Azza və Cəllə sənə çıxış yolu göstərəcək. Sonra qardaşlar, təqvanın 9-cu səmərəsi Allah Azza və Cəllə günahları bağışlayır təqvalı olmaqla. Günahları bağışlayır və mükafatını yenir, çoxaldır. Allah Azza və Cəllə Quran-ı Kerimdə buyurur ki, وَمَنْ يَتَّقِ اللَّهِ يُكَفِّرْ عَنْهُ سَيِّئَاتِهِ وَيُعْزِمْ لَهُ أَجْرًا. Kim Allahdan qorxarsa, Allah onun günahlarını bağışlayar. Yukaffir. Allah Azza və Cəllə günahlarından keçər onun. Və yuzim ləhu əcrə və onun mükafatını artırar, əzəmətli edər. Əgər təqvalı olsan, qardaş, Allah Azza və Cəllə günahları bağışlayacaq, xətaları bağışlayacaq, bilərəkdən və bilməyərəkdən etdiyin günahları bağışlayacaq və mükafatı çoxaldacaq. Allah Azza və Cəllə görün bizə necə ayələrdə təqvalı olmağa təşviq edir. Ey qullarım, təqvalı olun, təqvalı olun, mən sizi sevəcəm deyir. Təqvalı olun, sizə ruzu verəcəm. Təqvalı olun, işlərinizi asanlaşdıracağım. Təqvalı olun, günahlarınızı bağışlayacağım. Təqvalı olun, mükafatınızı artıracağım. Görün, təşviqə bax. Allahu akbar. Həmsinin qardaşlar, Allah Azza ve Celle təqva əhlindən nicat verəcəkdir. Onlara qələbə verəcəkdir. Allah Azza ve Celle buyurur ki, Vattaqullah la'allakum tuflihun. Allahdan qorxun ki, nicat tapasınız. Allahdan qorxsanız, həmi qəbirdə, həmi diriliş günündə, həmi hesab günündə, məhşər günündə, sıratdan keçəndə nicat tapacaqsan, uğur qazanacaqsan, Allahdan qorxmalısın. Həmsində qardaşlar, Allah Azza və Cəllə buyurub ki, Əxilləu yəvmə izin ba'duhum li ba'din adurun illə muttaqin. Allah buyurub ki, o gün, qiyamət günü, bütün insanlar bir-birinə düşmən olacaq. Müttəqilərdən başqa. Əgər sən dostlarının qiyamət günü sənə mehriban olmasını, sənə sadiq olmasını istəyirsənsə, bu dünyada salih insanlarla dostluq elə. Salih insanlarda dostluğunu çoxal. Məsələn, ətrafına salih insanlar yığ. Dostların çox olsun. Hətta qiyamət günü onların sənə faydası olsun. Ətrafını çoxal. Öləndə, heç olmasa cənazinə bir 100 nəfər adam gəlsin, 200 nəfər adam gəlsin.
Cenazeleri de get iştirak elə. Filankəs öləndə yüzlərlə, yüzlərlə adam gəlsin. Elə adam var ki, qardaş ölür, ölür. Adam tapmırsan cənazə namazını qılmağa. Deyirsən, meçiddə zöhr namazından cənazəsi olacaq. Dedə baxırsan ki, 15-20 nəfər adam var. Dəfinlə baxırsan ki, 8-9 nəfər adam gəlir bastırmağa. Heç nəyə yoxdur da, qardaş, heç nəyə yoxdur. Dostu yoxdur, salih insanlar yoxdur, salihlər oturub durmur. Zikir məclislərində iştirak eləmir. Sən də zikir məclisində iştirak eləmirsənsə, cəmaatla bərabər deyilsənsə, müsəlmanların çətinliklərində onlara yardım etmirsənsə, sən də çətin günlərin olacaq da. Sən kim yardım edəcək? Sən kim kömək edəcək? Heç kim. İnan ki, keçən dəfə biri var idi, dünyasını dəyişmişdi. Adam tapmırdı cənazə namazı qılmağa. Adam tapmırsan, 40 nəfər ki, buna cənazə namazı qılsınlar, Allah azza və cəllə bağışlasın. Yoxdur. Çünki önəmli adam deyil. Müsəlmanlar içində bir üz qoymayıb. Elə bir kişi olmayıb ki, müsəlmanların içində bir üz qoysun. Tanınmalısan da müsəlmanların içində. Öz əməyinlə, öz işinlə, öz qüvvətinlə, gücünlə, malınla, elminlə, yardımınla köməkləşməlisən müsəlmanlarla. Allahın dininə kömək eləməlisən, yardım eləməlisən. Allahu Akbar. Əgər dostlarının çox olmasını istəyirsənsə, sadiq dostlarının, təqvalı dostlarının çox olmağını istəyirsənsə, yenə də qardaşlar təqvalı olmaq lazımdır. Həmçinin qardaşlar, Allah Azza və Cəllə buyurub ki, Ya əyyuhəlləzinə əmanu, Ya əyyuhəlləzinə əmanu təqullah və qulu qəvlən sədidə. Allah buyurub ki, ey iman gətirənlər, Allahdan qorxun və doğru söz söyləyin. Allahdan qorxun, doğru söz söyləyin. Mükafata bax. Yuslih ləkum əmələkum və yaxfir ləkum zunubəkum. Allah da sizin əməllərinizi islah eləsin və günahlarınızı bağışlasın. Yəni, təqvalı olmaqla qardaşlar, Allah Azza və Cəllə bizim günahları, halımızı islah eləyir və günahlarımızı da bağışlayır. Əgər günahların bağışlanmasını istəyirsənsə, salih olmaq istəyirsənsə, təqvalı olmalısan və doğru söz söyləməlisən. Həmçində qardaşlar, Allah Azza və Cəllə müttəqilərə fovuz verəcəkdir. Fovuz. Yəni, mütləq qələbə, yardım, kömək. Yəni, qiyamət günündə, çətin anlarda sənə fovuz. Birbaşa mükafat. Yəni, fovuz mükafatdır. Allah buyurub ki, Quran-ı Kərimdə, İnnəlil müttəqinə məfəzə. Hər birinizin əzbər bir sürədir. Həqiqətən, müttəqilər nicat tapacaqdır. Müttəqilərə mütləq yardım olunacaqdır. Uğur qazanacaqdır. Yəni, qiyamət günü halın rahat olacaq, təqvalı olduğun üçün, Allahın əmrlərini yerinə yetirib, qadağalarından çəkindiyin üçün. Həmçinin qardaşlar, Allah Azza və Cəllə müttəqilərə yaxındır. Müttəqilərə yaxındır. Allah buyurur ki, İnnəli müttəqinə fi cənnətin və nəhər, fi maqadi sidqin ində məlikin müqtədər. Allah buyurur ki, müttəqilərə qardaşlar, müttəqilərə, cənnət vardır, çaylar vardır, onların oturacaqları vardır, rəhmanın yanında, Allahu Akbar. Allah Azza və Cəllənin yanında oturacaqsan, yəni Allah Azza və Cəllə minbərlər sənin üçün orada, minbərlər quracaq Allah Azza və Cəllə sənin üçün, Firdavsul Alədə. Oturacaqsan Firdavsul Alədə və orada əlhəmdürlə sevinəcəksən, siddiqlərlə birlikdə olacaqsan, peyğəmbərlərlə. Sahabələrlə, şəhidlərlə, onlarla bərabər olacaqsan. Bu dünya müvəqqətidir, keçicidir. Hər birimiz ölüb gedəcəyik. Elə kişi olaq, keç olmasa ölümümüzdən bir əsr sonra bizi yad eləsinlər. Bizə dua oxusunlar. Elə bir əməllər eləyər ki, sadəqatul cəriyə olsun. Yəni, biz öləndən heç olmasa bir iki əsr, üç əsr bizə o xeyr qoyub getdiyimiz əməllərdən savablar gəlsin. Hətta mükafatımız çox olsun. Əks təqdirdə qardaşlar, yəni bu dünyada heç bir şey etməmsənsə, salih əməllər etməmsənsə, xeyr əməllər etməmsənsə, həm bu dünyada bədbaxt olasan, həm də axirətdə bədbaxt olacaqsan. Gör Allah Azza və Cəllə bizim üçün nə qədər səbəblər qoyub ki, günahlarımız bağışlansın, onun sevgisini qazanaq, onun rəhmətini qazanaq, əməllərimiz qəbul olunsun. Görün nə qədər səbəblər var, nə qədər salih əməllər var, nə qədər asan əməllər var, dillə edilən əməllər, qəlbdən edilən əməllər, dillə edilən əməlləri öyrən, dillə Allah Azza və Cəllə harada zikir edirlər, necə zikir edirlər, Allah Azza və Cəllə sənə et, ona istiazə et, ona sığınc inan,
Peygamber sallallahu aleyhi ve sellem sığınmaq dualarını bilmirsiniz. Peygamber sallallahu aleyhi ve sellem görün qəbr əzabından, cəhənnəm əzabından, Məsih Dəccalın şərindən, ölümün fitnəsindən necə Allaha sığınardı? Biz də sığınırıq hər gün namazlarımızda. Qocalıqdan, acizlikdən, paxıllıqdan. Çox adam paxıldır, qardaş. Müsəlmandır. Allah Azza və Cəl ona mal, mülk, dövlət verib. Müsəlmanlara yardım etmir. Müsəlmanların işini asanlaşdırmır. Müsəlmanı bir sıxıntıdan sıxıntısını azaltmır. Əgər bir müsəlmanın sıxıntısını apararsansa, Allah Azza və Cəl dedi, qiyamət günü sənin sıxıntılarını aparar. Bir sıxıntın yoxdur, sıxıntılarını. Və sənsən, buna çox ehtiyaclısan, qiyamət günü Allah Azza və Cəl sənin nə qədər sıxıntıların olacaq, nə qədər naqisliklərin olacaq, nə qədər təqsirlərin olacaq. Bax, biz əzəmətli ibadət olan namazı yerinə yetiririk. Namazdan sonra deyirik, əstəğfurullah, əstəğfurullah, əstəğfurullah. Allahım bizi bağışla, Allahım bizi bağışla, Allahım bizi bağışla. Yəni, namazı etdiyimiz təqsirlərə görə, namazı haqqı ilə ola bilsin yerinə yetirmədiyimizə görə bizi bağışla deyirik. Hətta namazdan sonra biz Allahdan bağışlama diləyirik. Naqis, bəlkə naqis əməllər edərik orada, xataları edərik orada, nəsə unudaruq, Allahdan bağışlama diləyirik. Və digər əməllərdə də, qardaş, daim Allahdan bağışlama diləmək lazımdır. Daim Allah Azza və Cəlləni mədh etmək lazımdır. Ona həmd söyləmək, onu tərif etmək, təsbih etmək, ona sığınmaq. Daim, daim müsəlman belə olmalıdır. Ona dua etmək, vaxt ayırıb ona dua etmək. Gecənin bir vaxtı qalx, Allah Azza və Cəlləyə günahları etiraf elə, ondan bağışlama dilə. Qəlbində olan problemləri Allah Azza və Cəlləyə söylə, deyil. Allahın qəlbində falan problemlərim var. Təvəkkülüm azdır sənə qarşı, ixlasım azdır, niyyətimi düzəldə bilmirəm, yəqinliyim azdır, nə problemlərim var, onu da bilirsən. Allah da hər şeyi bilir. Ələm yə'ləm bi ənnə Allaha yara. Məcəl o bilmir ki, Allah onu görür. Allah səni görür. Bütün əməllər və şahiddir, alimdir, hər şeyi bilir, qəlbindən keçən hər bir hissi bilir. Və şahid də Allah Azza və Cəllə hər bir əməlinə basirdir. Raqib deyir, nəzarətdəsən, hər an nəzarətdəsən, səni görür. Ona görə Allah Azza və Cəllə buyurur ki, Ələm ya ələm biyənnə Allaha yara. Məcə görmür, o bilmir ki, Allah onu görür. Allah səni görür, sən onun qulusan. Allahu akbar. Ona görə qardaşlar, özümüzü islah eləməliyik, qəlbimizi islah eləməliyik. Ola bilər, naqisliklərimiz var. Bu naqislikləri Allah Azza və Cəlləyə eynəməli, münazət edib deməli ki, Allahım, sən islah elə, onsuzsa səndən başqa islah eləyən yoxdur. İslahı sən edirsən, dilimi islah eləyən sənsən, gözümü islah eləyən sənsən, qulaqlarımı islah eləyən sənsən və bütün bədən üzvlərimi islah eləyən sənsən. Yəni, hər şeyimi edən sənsən, hər nə vardırsa, hər ruzumu verən sənsən, işlərimi asanlaşdıran sənsən, nə vardırsa hamısını edən sənsən, çətinliklərimi məndən uzaqlaşdıran sənsən, mənə doğru yola yönədən sənsən, məni sabit edən sənsən, imanımı artıran sənsən, mən təqvalı edən sənsən, aləmi islah edən sənsən, malımı mülkümü bərəkətli edən sənsən, bütün xeyirli əməllərə mənə müvəffəq edən sənsən, nə vardırsa hamısını edən Allah Azza və Cəllədir. Bəs biz tövfid, tövfid, tövfiddir. Bunlar hamısı tövfiddir. Hər bir şey Allah Azza və Cəllədir. Bəs biz nə üçün deyirik ki, ancaq Allaha yönəl. Allahdan qeyrisini ibadətləri sərf eləmə. İşləri səhmana salan Allah Azza və Cəllədir. İşləri yoluna qoyan O'dur. Hansısa qəbirlər, pirlər, ocaqlar sənin işləri yoluna qoya bilməz. Heç onların səndən xəbəri yoxdur, ay bədva. Səndən xəbəri yoxdur onların. Onlar səni heç görmür, səni eşitmir. Sənə necə yardım etsin? O məxluqdur. O məxluqdur, o acizdir, zatı ilə kasıbdır, zatı ilə kasıb olan, zatı ilə kasıb olan bir məxluqu Allahla tay tutursan, əyq yoluna ehtiyacı olan bir məxluqu Allahla tay tutursan, yeməyə içməyə, suya ehtiyacı olan, yeməyə ehtiyacı olan bir məxluqu Allahla tay tutursan, istiyə soyuğa ehtiyacı olanı, yayda soyuğa, sərinliyə, qışda istiyə ehtiyacı olan bir məxluqu Allahla inirsən, tay tutursan. Zatı ilə kasıb bir məxluqu, zatı ilə qani olan, varlı olan Allah Azza və Cəllə tay tutursan, onun xalis haqqın verirsən bir məxluqa nisbət edirsən. Allah Azza və Cəllənin haqqı olan duanı, ibadət duadır. O haqqı Allahdan qeyrisinə yönəldirsən, məxluqa yönəldirsən, zatı ilə kasıb olan.
Dəyərsiz bir sudan yaradan, keçmişi olmayan bir məxluqa yönəldirsən. Əzəli və əbədi olan, zahir və batin olan Allah Azza və Cəlləni unudursan, o səni yaratdığı halda, sənə doğru yol göstərdiyi halda gedirsən ibadətdə Allaha şərik qoşursan. Allahdan qeyrisinə təvəkkül edirsən, Allahdan qeyrisindən Allah kimi qorxursan, bunlar Allahın haqlarıdır. Bunlar ibadətlərdir. Allahın haqqı məxluqa nisbət edirsən. Və Allah Azza və Cəllə ona görə də səni bağışlamır, qəlbinə xətim vurur. Çünki Allah Azza və Cəllənin xalis haqqını məxluqa yönəldirsən. Baxın, Allah Azza və Cəllə buyurur ki, İnna Allaha yaxfiruz zunubə cəmiyə. Allah bütün günahları bağışlayandır. Nə qədər günah edirsən et, Allah bağışlayır. Zina edirsən, bağışlayır. Oğurluq edirsən, bağışlayır. Və s. və s. şərab içirsən, bağışlayır. Nə qədər əməllər vardırsa, onları edirsən Allah, qibət edirsən, bağışlayır. Cəsusluq edirsən, bağışlayır. Yalan danırsan, ya danışırsan, bağışlayır. Hamısını bağışlayır. Bir dənə də şirki bağışlamıram. İnna Allaha la yaghfiru an yushraka bihi və yaghfiru ma dun zalika limen yasha. Allah ona şərik qoşanı bağışlamır. Ondan qeyrisini istədiyinə bağışlayır. Şirki bağışlamır. Çünki Allahın haqq etdiyi, haqq etdiyi ibadəti Allahdan qeyrisinə yönəldirsən. Zatı ilə varlı olan Allah Azza və Cəlləni məxluqa qiyas edirsən. Və miskin olursan, miskin olursan, dəyərin olmur. Nəcis olursan, Allahu Akbar. Allah Azza və Cəllə buyurub ki, müşriklər həqiqətən nəcisdir. Nəcisdir Allah Azza və Cəllə sənə, əgər ibadətləri Allahdan qeyrisinə sərf edirsənsə. Onun üçün qardaşlar, Allah Azza və Cəllənin haqqını öyrənməliyik. Sən övladın, sən üzərində onun haqqı bilirsən. Atolun sən üzərində onun haqqı bilirsən, anolun sənin üzərində onun haqqı bilirsən, qardaşlarının sənin üzərində onun haqqı bilirsən, qonşunun sənin üzərində onun haqqını bilirsən, qohumlarının sənin üzərində onun haqqını bilirsən, am aləmlərin Rəbbi olan, səni yoxdan xəlq edən, aləmlərin Rəbbi olan Allahın sənin üzərində hansı haqqların olduğunu bilmirsən, Allahın haqqlarını bilmirsən, desəm ki, Allahın Subhanahu ve Teala'nın 5 dənə sənin üzərində onun haqqı saydığından saya bilməyəcəksən. Xəbərin yoxdur Allah Azza və Cəllənin. Sənin üzərində onun haqlardan xəbərin yoxdur. Bəs Allah Azza və Cəllənin sənin üzərində onun haqları var axı. Nə vaxt o haqları öyrənəcəksən? Allah Azza və Cəllə səni boşu-boşuna yaradı. Atolun sənin üzərində haqqı var, onu bilirsən. Həyat yoldaşın sənin üzərində onun haqqı bilirsən. Amma Allah Azza və Cəllənin sənin üzərində onun haqqı bilmirsən. Niyə bilmirsən axı? Öyrənməlisən. Ən böyük haqdır və ən birinci haqdır və ən önəmli haqdır Allah Azza və Cəllənin bizim üzərimiz olan haqları. Ona görə qardaşlar, Allah Azza və Cəllənin haqlarını öyrənməliyik. Allah Azza və Cəllənin haqlarını öyrənməliyik ki, hətta Allah Azza və Cəlləyə ixlasla, təqva ilə ibadət edək. Allah Azza və Cəllə bizi eşidib faydalanır etsin. Subhanakallahu bihamdik, əşhədü ən la ilahə illə əntə, əstəğfiruka və tövbə ilə.